Hansı haqdan danışım? Haq yoxdur. Haq yoxdur, yoxdur. Ay Hacı İqbal Nəvizlə yenə oraya təyin olaysam mən bilmirəm. Onu görsəm dişimlə dağıdaram, o günü yaradan Allah'a. 78 saylı Lerik Seçki Dairəsindən deputatlığa namizəd Ramil Hüseynov təbliğat təşviqat kampaniyası çərçivəsində seçiciləri ilə görüşüb. Görüş zamanı bir axsaqqalla söhbət diqqətə səbəb olub. Axsaqqal deputatlığa namizədlə söhbət edərkən haqqın, ədalətin olmamasından girəylənir. O deyir ki, dəfələrlə icra başçısı və rayonun deputatı ilə görüşmək istəsə də bu baş tutmayıb. Rayonun qalmaqalı deputatı İqbal Məmmədov haqqında sərt sözlər işlədən rayon sakini sosial durumun ağır olmasından girəylənir. O bildirir ki, məmurlar insanlara qarşı laqeyd münasibət bəsləyir və onlarla maraqlanmırlar. Əsr düşürəb, nə? Onlar bizə deyildi ki, 41-42-ci illərdə əsr düşürəb, nə olub, nə olub? O həmən əsrlər bizdən yaxşı yüzünü keçirdi. Burada haq yoxdur. Onlara bu izi qıbləyə yoxdur. Adı yani ki, insan kimi yaşıyor. 20 bu ildən 4 ildir. Torpaq axdı halımda. Torpaq orada bu yoxdur. Hansı haqdan danışım? Haq yoxdur. Haq yoxdur, yoxdur. Torpağın yerini bilirsiniz? Dərd ilə orası nədir? Bilmiyəm də. Bilsəm ya öləcəm ya öldürəcəm. Bundan anası yoxdur bu adam. Bizim devletimiz ola bilsin, onun adamlarından da var burada. Yoxdur, yoxdur. Olsun. Bizim devletimiz hansı haqdan, hansı qanundan danışır, mən hala bilmiyəm. Dediğimi dedim də, 41-42-ci əsrdə yaşayan şəxslər indiki vatəndaşlardan yaxşı yaşayır. Bu yana gedəm deyə gəlmə, babamın yeridir, bu yana gedəm deyə gedəmin yeridir. Ay Allah, şükür sənin büyülüyü var. Vahdan bir dənə vertəliyyət təyin elə yerə, gündəzdən gündəzə çıxın yuxarı, axşamdan axşama yerim axşam. Həq yoxdur. İndiki qanunda danışan qanundan devlət başçı həqsiz danışır. Həq yoxdur, yoxdur. Dövlət başçı nəyi haqsız danışır? Nəyi haqsız? Nədən torpaq, narazı? Torpaq axdı alımda. Bax, o. Bax, mənim torpağım oradadır. Onun dövlət başçının nə xəbəri var ki, sən burada belə bir vətəndaşı... Bax, dərdimi kimə deyim? Mənə. Demən, görsün, dərdimi dinləyirəm də. Pah. Burada bu yerli adamlar var, bu icra başçısı, bu sizin o səs verdiniz deputat. İcra başçısı yoxdur, deputat çayın olay, nəyə olay, mən bilməyəm, yoxdur, yoxdur. Devlət... Baxı, o da deyəm də, deputat nə üçün təyin olmalıdır. Vatəndaşın, xalqın qayğısı ilə hərəkət eləməlidir. Mən deməyəm, məni taxtısı ötürsün. Xeyr, sizin qurbanınız olma, qoyunu bir dəfə qaytarın, zəhmət olma. Hə, o, haqsaqqal, deputat indi təmsil edə bilməyib də. Mən bu deputat olmaq istəyirəm mən. Təşəkkür edəmə, Şəfiyev, Şövlət Baloğlan oğlu. Şəfiyev. Şövlət Baloğlan oğlu mənəm, qaçqın şəkilində yaşayan mənəm. Yelimdən, obamdan azqın düşən mənəm. Dərdimi prezidentə cavab milyonlarla yazıb çatdırmışam. Qorxmaya dəyməz, bala. Dəyməzi boşuva dinim. Prezidentin o aidiyyəti orqanları kəsib qabağımı imkan verməyib. İzraki məmuriyyət eləmişsiniz, leyli kirayəm. Dəfələrlə, oh! Eləyiblər, kətdə deyirlər, həmə problemdir. Dəfələrlə, icra başçı nə deyirsiniz, mən bilməyəm. Yox, mən kənd adamlarla danışdım, dedim, mənim adıma bir məktub yazın, mən o məsələni qaldıracam, televizyonda baş çəkirəm, sizi televizyonda verəcəm. Honi bəndi oldu, famil oldu, yazmaq mənlıqdır, qaldı latınca yaza bilməyəm, kirincə mən yazım. Mənim adım familiyam Ramil Hüseynov. Kətdə vermişəm şəkilimi, plakatımı, hamısını vermişəm. Onu ərazi nümayəndəsi ola bilsin mənə çatdırmaz. Sənin gözü bax qurban. Ərazi nümayəndəsi də həman o. Yo, ərazi nümayəndəsinə vermişəm, kənd camaatına vermişəm. Hamısı gəlmişdir, yarılmışdır ora. O kəndən deyil. Zuvuşdan deyil. Zuvuşdan həmə bana azgın düşmüşəm, boşuva deyil. Zuvuş kəndən deyil. Yəni, ürək yaxşı dayım ki, dinləyəm, veriyəm bu haqsızlığa, dözə bilməyəm. Heç ölmək arxada qalan o nəvanətində var. Bu əmriyamanlı ilə yaşasın. Bəli, bəli. Bax, görürsən bir, bax, bu adam, fikir versən, bu adam gəlir qoyun saxır özü üçün. Amma
Bizim deputatların bir 50%-dən savadlı danışır. Sənin başıma dedim, deputat deyəndə adi deputat, deputatam. Xeyr ondan deyir. Xalqın qalbi ilə, ürəyi ilə deputat vurmalıdır. Bəli. Dərdin aidiyyəti orqana çatdırmalıdır. Yoxdur, haqq yoxdur. İnşallah olar. Biz haqqı baba alfaza. Biz haqqı bərpa eləyərik. İcazə verməyəlim. Babudur, bu işıq dirəkləri var. Bəli, bəli. Orta kəndindən buraya çatdırmışam. 5 dənə dirək mana icra başçı verə bilmək hansı haqdan danışırıq? O işıq dirəklərini çəkin də. Bax, görün, görün, nə işıq dirəkləri qoyulur. Nə gündə? Bu da. Bu 5 dənə pardi lazımdır. Vanın damırdan çəkmişəm. 5 dənə pardi mana verə bilmirəm. Onunla danışın, sənin qurbanın. Bunu çəkin, bu işıq dirəkləri. Romid, nə? Siz burada qalırsınız, asaq qal. Qəribdə başla. Azgın, köçkün şəklində burada qalıyam. Çəkin də, o evi də çəkin, inşallah. Çəkin, öyrədik. Al, köçkün, köçkün burdan yaxşıdır. Bu evdə qalırsınız? Bundan mana var, bir dənə. Bundan mana. Əsir mana, mamma. Məni kimi bir neçə aidiyyəti vətəndaşlar. Bu haqdan danışan danışmasın. Haq yoxdur, bala. Vallahi yoxdur. Yox, haq var. Sadəcə olaraq burada, bu rayonda elə eləyiblər ki, insanlar elə bilir ki, haq yoxdur. İcazə ver. Bu rayona bunu aidiyyəti icra başçı təyin edən devlətimizdir də. Bunu eləyən devlətdir bu canımın ölmüşünə. Bu yaşamağı mən istəmiyəm. İndi bax, sizin sözünüzü dövlətə kim çatdırmalıdır? Dövlətə aidiyyəti orqan çatdırmalıdır. Yoxdur o. Ya deputat. İstəmirlər də, sizi istəmirlər. Biz... Deputat gəlib səndən görüşür. Ay ki, o, bax, adını eşidiyəm, görməyəm, bilməm. İndi orada zat deyilər, Hacı İqbal. Ay, bəli. Hacı İqbal nə yüzünə gənə oraya təyin oləysəm, mən bilməyəm. Onu görsəm, dişimlə dağıdaram, o günü yaradan Allah'a. Kirilcədi. Ramil. Şeynov, Ramil. Nömrəm də var orada. İndi Allah qoysa, mən güldə Allah'a sizə umud oləm. Mənim bu dərdim prezidentimizə çatdırılacaq. Çatdırılacaq. Mən bax, bunların hamısını efirə verəcəm televizorda. Pa, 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 pa. Təşəkkür elərəm. Yox, təşəkkür elərəm, mənim borcumdur, davam. Borcum deyiləndə yenə məni qəribə əhvalatlar baxsın, sənin boşuva dinim. O, deyəm, o qurtlar, o mamurlar, o hiləgərlər, səni kimi oğulları irəli atar, irəli verər. Hacı İqbal kimi oğlanlar gəlib burada yerin tutacaq. Yox, siz gələ bizim arxamızda durasınız, biz rəyini gedək. Mən varam da, mən deməli bir 11 başa gəlir. Bəli, istəyək ya durmasın da, mən deməyim, mən üçün ev tik, mən deməyim, mənə maşin al. Heç bir şey lazım dedi. Bu torpağımı mənə görsə, deyək ölmə belə, əkim, biçim, biçim də. Haçanadan gedim, kimin qoyunu ötərim, kimin malin, bir hektar yer versin, ondan əkim, biçim. Haqdan danışmağa devlətimizin haqqı yoxdur. Bu qoyunlar başqasınındır. Bəli. Özün deyil. Yox, yox, yox. Mən sənə dedim də 41-42-ci əsrlərdə yaşayan ulularımız bizdən yaxşı yaşayır. Dönəksiz qonağımız olun. Çox sağ ol, Allah köməyin olsun. Allah razı olsun. Dönməksiz mənim dərdimi Allah yolunda aidiyyəti orqanlara çatdırın. Haqsızlıq da baş alıb gedəyi. 24 ildir vatandaş torpağın tanımıyır. O torpaq əxtim mənə verib deyəm, ayallım, onu istədim. Suyundan istifadə edəyim ailə üzvlərimlə. Sənin telefonun var da, zəng vura bilirsən. Bəli, var. O nömrə mənim nömrəmdir, zəng vurarsan mənə.